Şəmkir rayon polis şöbəsinin Kür polis bölməsinin əməkdaşlarının keçirdikləri uğurlu əməliyyat tədbirləri nəticəsində kultivasiya yolu ilə yetişdirilmiş çətənək yolları aşkar edilərək götürülüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə polis əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Qaraca Əmirlik kənd sakini Nicat Hüseynova məxsus fərdi yaşayış evinin həyətyanı sahəsindəki istixanadan xüsusi aqrotexniki qayda da qulluq edilmiş narkotik xassiyyəli çətənə kanabis bitkiləri aşkarlanaraq götürülüb. İstixanaya baxış zamanı oradan 31 ədəd ümumi çəkisi 14 kilogram 850 gram olan çətənək yolu aşkar olunub. Bundan başqa Nicat Hüseynovun yaşadığı fərdi yaşayış evinə baxış keçirilən zaman yardımcı tikilidən qurudulması üçün sərilmiş 30 ədəd ümumi çəkisi 3 kilogram 750 gram olan çətənək yolu aşkar olunub. Götürülmüş sübutlar müvafiq ekspertizaya təqdim olunub. Dindirilmə zamanı saxlanılan şəxs çətənək yollarını özü şəxsi istifadə məqsədi ilə becərdiyini bildirsə də, digər xüsusatlar da istisna edilmir. Nəşəni əhmişdim özüm istifadə etmək üçün, istifadəçiyəm. Çaybınağı vaxt əhmişəm, indi də çıxartdım, bura qurutmaq məqsədinə yığdım ki, istifadə edeyim. Özüm də 3-4 il istifadəçiyəm. Faktla bağlı rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.